2018-ci il ərzində keçirilən əməliyyat tədbirləri nəticəsində 25 şəxs cinayət başında yaxalanıb. 331 şəxs barəsində 278 cinayət işinin istintaqı tamamlanaraq baxılması üçün adiyyatı məhkəmələrə göndərilib. Ötən il ərzində korrupsiyaya qarşı görülən işlər barədə danışan Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi rəisi Kamran Əliyev bildirib ki, həmin cinayət işlərindən 121 şəxs barəsində 68 iş mənimsəmə və israf etmə, 86 şəxs barəsində 55 iş dələduzluq, 38 şəxs barəsində 21 iş vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, 23 şəxs barəsində 13 iş rüşvət alma, 46 şəxs barəsində 36 iş rüşvət vermə və şəxsi rüşvət verməyə təhrik etmə, qalanları isə digər korrupsiya cinayətləri ilə bağlı olub. Korrupsiya qarşı mübarizənin bizdə əsas prinsipi cəza tədbirləri, qabaqlayıcı tədbirlərin bir yerdə aparılmasıdır, onların vəhdətidir. Və burada da 2018-ci ildə qabaqlayıcı tədbirlərin həyata keçirilməsi daim diqqət mərkəzində olmuşdur. Bu dövr ərzində baş idarə tərəfindən ümumilikdə 157 təqdimatlar, yəni cinayətin törədilməsinə səbəb olan şəraitin halların aradan qaldırılmasına dair belə təqdimatlar müvafiq dövlət qurumlarına, vəzifəli şəxslərə verilmişdir. 157, ötən il bu 88 olmuşdur. Gördüyünüz kimi, faktiki burada iki dəfə biz artım müşahidə edirik. Eyni zamanda digər prokuror təhsil tədbiri aqları, xəbərdarlığın, vəzifəli şəxslərin və digər şəxslərin qanunun pozulmasından yayındırılması üçün xəbərdarlığın həyata keçirilməsi, 2018-ci ildə 50 belə xəbərdarlıq edilmişdir, 2017-ci ilə müqayisədə 7 belə xəbərdarlıq edilmişdir. Məhkəmələrə göndərilən cinayət işləri üzrə 120 milyon manat məbləğində maddi ziyandan ibtidai araşdırma mərhələsində 53,3 milyon manatın ödənilməsi təmin edilib, həmçinin qalan ziyanın ödənilməsini təmin etmək məqsədi ilə 34,2 milyon manat dəyərində qiymətləndirilən əmrək üzərində həbs qoyulmaqla ümumilikdə vurulan maddi ziyanın 73%-in ödənilməsi təmin edilib. Hesabat dövründə törədilən və ya hazırlanan korrupsiya əlaqədar hüquq pozmalara dair baxılmış məlumatlar üzrə araşdırma müddətində 2,6 milyon manat məbləğində maddi ziyan ödənilməsi təmin edilib. Eyni zamanda idarə ilə dövlət qurumları arasında səmərəli və işgüzar əməkdaşlıq əlaqələri intensivləşib. 17 vəzifəli şəxs barəsində Dövlət Gömrük Komitəsi tərəfindən materiallar daxil olmuşdur. Onlardan deməli 11 üzrə cinayət işinin başlanması təmin edilmişdir. Həmin cinayətlərin artıq 6-sı məhkəmələrə göndərilmişdir və onlardan da bəziləri artıq məndə olan məlumata görə məhkəmə hökmləri mövcuddur. Deməli 5 cinayət işi hal-hazırda icraatdadır. Və digər materiallarda artıq ilkin yeni daxil olublar, onlar ilkin araşdırmadadırlar və onlar üzrə də obyektiv qərarın qəbul edilməsi yaxın vaxtlarda təmin ediləcəkdir. Vergilər Nazirliyi tərəfindən 7 material daxil olmuşdur. Bu materiallardan deməli 5 cinayət işi başlanmışdır. Onlardan ikisi artıq baxılması üçün məhkəmələrə göndərilmişdir. 3 cinayət işi icraatdadır və 2 material hal-hazırda ilkin araşdırma mərhələsindədir. İdarə rəisi əlavə edib ki, vətəndaşlar tərəfindən edilən 8058 müraciət əsasında 310 cinayət xarakterli material araşdırılıb. Həmin materialların 222-si üzrə cinayət işi başlanılıb və 61 nəfər vəzifəli şəxs intizam məsuliyyətinə cəlb edilib. 161 qaynar xətt əlaqə mərkəzinə hesabat dövründə 3854 müraciət daxil olub, həmin müraciətlərin 19-u üzrə cinayət məcəlləsinin müxtəlif maddələri ilə cinayət işləri başlanıb. Korrupsiyaya qarşı mübarizə üzrə komissiyanın katibi Kamal Cəfərov isə bildirib ki, korrupsiyaya qarşı mübarizə sahəsində beynəlxalq standartlara cavab verən institusional, qanunvericilik və inzibati tədbirlər uğurla icra edilib. Açıq hökumətin təşviqinə dair 2016-2018-ci illər üzrə Milli Fəaliyyət Planı dövlət orqanları tərəfindən icra vəziyyəti 89% təmin edilib. Açıq hökumətin təşviqinə dair 2016-2018-ci illər üçün Milli Fəaliyyət Planı dövlət orqanları tərəfindən icra vəziyyəti 89% müəyyən edilib. Mətbuat konfransında QHT təmsilçilərinin də çıxışları olub. Eyni zamanda kütləvi informasiya vasitələrinin nümayəndələrinin sualları cavablandırılıb. Anar Kəlbiyev, Ervin Abdulqədirov, Əhməd Xəlilov, Bəxtiyar Məmmədov, Azvision TV.